Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyev oktyabrın 19-unda Zəngilan şəhərində məktəb binasının təməl qoyma mərasimində iştirak ediblər. Elm və təhsil naziri Emin Əmrullayev dövlətimizin başçısına ve birinci xanıma orta məktəbin binası ilə bağlı məlumat verdi. Qeyd edək ki, Prezident İlham Əliyev 2022-ci il sentyabrın 7-sində Zəngilan şəhərində məktəb binasının layihələndirilməsi ve tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Dövlətimizin başçısı təhsil müəssisəsinin təməlini qoydu.